Ermənistanda əsirlikdə olan hərbiçilərimiz Hüseyn Axundov və Akşin Bəbirovla bağlı məsələ bu yaxınlarda Avropa İnsan Hüquqları Komissarı qarşısında qaldırılıb. Tez bir zamanda xəbər veriləcəyini gözləyirik. Ombudsman Səbinə Əliyeva bu barədə məlumat verib, qeyd edib ki, Ermənistanın Azərbaycanlara qarşı cinayətləri ilə bağlı 16 hesabat hazırlanıb. Hesabatda 44 günlük vətən müharibəsində Ermənistanın Gəncə, Bərdə şəhərlərinə raket hücumları, azyaşlılara qarşı cinayətlər, İtkin düşmüş soydaşlarımız və mina terroru barədə məlumatlar yer alıb. Ombudsman 1-ci Qarabağ müharibəsində itkin düşən vətəndaşlarla bağlı araşdırmalara da toxunub. Artıq bir baza yaradılıbdır, bütün qohumların DNK nümunələri alınıbdır və artıq sonuncu antiterror əməliyyatı sonrasında aşkarlanan məzarlıqlarda çıxarılmış meyitlərin üzərində müvafiq işlər aparılır və hesab edirəm ki, əlbəttə ki, tez bir zamanda bütün itkin düşmüş şəxslərin taleyi barədə bizim məlumatımız olacaqdır.